Xəbər verdiyimiz kimi, Prezident İlham Əliyev Rövnək İbrahimoğlu Abdullayevin Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin Prezidenti vəzifəsindən azad edilərək, İqtisadiyyat Nazirinin müavini vəzifəsinə təyin olunması ilə bağlı sərəncam imzalayıb. Yeni Avaz.com xəbər verir ki, sözü gedən sərəncamla bağlı Dövlət Neft Şirkətinin sabiq prezidenti Rövnək Abdullayev unikal açıqlama verib. Cənab Prezident İlham Əliyevin məni Azərbaycan Dövlət Neft Şirkətinin prezidenti vəzifəsindən azad edərək İqtisadiyyat Nazirinin müavini təyin edib. Prezidentin sözü gedən sərəncamını yüksək qiymətləndirirəm. Buradakı işimə yeni təyin olunduğum üçün geniş açıqlama verə bilməyəcəm.